vaxtınız xeyir olsun gənclər. Bugün biz gücdən danışırıq. Qolu qüvvətli olmaq üçün əzm tələb olunsa da ona çatmaq mümkündür. Amma mənəvi gücü hər kəs qazana bilmir. Bunun üçün uzun bir yol keçmək və çoxlu çalışmaq lazımdır. Bugünkü qonağımız təkcə bu yolları keçməyib, həm də bu yolda irəliləyənlər üçün bələdçilik edir. Biz də maq olaraq düşündük ki, gənclərə faydalı olan biri varsa, o mütləq bizim qonağımız olmalıdır. Sərvər müəllimi ilk sujetimizdən sonra tanıyacaqsınız. Rəngləri çox gözəldir. Bunu payızı sevməyən müsahibim üçün yığmışam. Dərin payız depressiyasındadır. Görən bu gözəl hədiyəmlə onun könlünü ala biləcəmmi? Bu qızın adı Cəlalədir. Əslində şən və mehriban biridir. Enerjisi heç bitmək, tükənmək bilməz. Dostlarla ünsiyyəti çox sevir. Amma elə ki, payız gəlir, onu tanımaq mümkün olmur. Şən və şıltaq qızı kədərli, fikirli biri əvəz edir. Məcbur qalmayınca evdən çölə çıxmaz, zənglərə, mesajlara cavab verməyə belə həvəsi qalmaz. Ona görə də payızın gəlməsini heç istəmir. Əslində dünyada hər 5 nəfərdən biri payız depressiyasından əziyyət çəkir. Və sən demə, bu hal qadınlarda daha çox özünü göstərir. Bu fəsildə özümü tək hiss eləyirəm, həddindən çox. Dostlarımla, ailəmlə daha az vaxt keçirirəm, özümə qapanıram. Daha çox kitablara üstünlük verirəm oxumağı, bir də qəmli musiqilər çox dinləyirəm bu fəsildə. Səbəbsiz yerə ağlamağım belə olur yəni. Sadəcə bu ay mənim ayım deyil, yəni bu fəsildə bir-birimizi başa düşmürük, belə deyim. William Bryant payızı ilin ən heyran edici son təbəssümü adlandırıb. Pushkin isə hər payızda mən yenidən çiçək açıram söylüyüb. Duyğusallığın artdığı, yaradıcı insanların ən sevdiyi fəsil – qızıl payız. Görəsən adını rəngindən alan bolluq fəsili duyğulara niyə bu qədər təsir göstərir? Bioloji bunun açıqlaması bizim melatonin dediyimiz bir hormonla bağlıdır ki, bu da günəş işığına böyük ehtimalla daha az məruz qalmağımızla bağlı olaraq ortaya çıxır. Çünki payızda başlayan depressiv durum da biraz spesifikdir. Yəni, digər depressiyalarda, məsəl üçün, yuxu azalma yönündə pozulursa, payız depressiyasında yuxu artma yönündə pozula bilir. Və ya iştah digər depressiyalarda azalırsa, bu payız dövründə yaxud o mövsüm depressiyasında daha çox artma yönümlü olur. Payız gələr gəlməz əhvalı pozulan, susqunlaşan və bütün bunlarda payızı günahlandıran bu gənc qızı payızla barışdırmaq istədi. Hər şey yaxşı olacaq rubrikasının ənənəsinə sadiq qalaraq qəhrəmanımı psixoloqla görüşdürməli idi. Amma düşündüm ki, bu dəfə görüş açıq havada, sarı yarpaqların əhatəsində olsun. Bəlkə psixoloqun məsləhəti və təlimi ilə yanaşı, payız da öz sərin küləyi, qızılı yarpaqları ilə müsahibimin könlünü alıb, onun sevgisini qazana bilər. Dediyimiz şeyin əsas iki dənə təyin edicisi var. Birincisi, günün böyük bir hissəsində əhvalın aşağı olması. İkincisi də həvəs və marağımızın azalmasıdır. Təbii ki, bu sadəcə depressiv durum üçün bəs eləmir. Yanaşı olaraq başqa fiziki əlamətlər də ortaya çıxır. Yorğunluq, enerjisizlik və yaxud da yuxu problemləri, iştah problemləri və s. Bütün bunlar çıxıbsa biz depressiv bir durumdan danışa bilirik və bir də bunun müddətinə baxırıq. Əgər 2 həftəni keçən bir müddətdə artaraq davam edirsə, o zaman mütəxəssisə müraciət oluna bilər. Bəzi həyat, belə deyək, praktikalarında dəyişikliklər aparıla bilər. Hələ ki, əhvalım yaxşıdır, özümü yaxşı hiss edirəm. Çalışacağım bundan sonra payızı hiss edim, rəngləri duyum.
və psixoloqun dediklərinə əməl etsəm, daha yaxşı olacam. Bundan sonra payız məni, mən də payızı sevəcəm. Elmləri üzrə fəlsəfə doktorudur, ADO Universitetində müəllim kimi çalışıb, eyni zamanda vaxt tapıb iki kitab da yazıb. Gördüyünüz kimi qonağımızla danışacaq mövzumuz çoxdur, vaxt itirmək istəmirəm. Buyurun, Sərvər müəllim. Sərvər müəllim, xoş gəlmişsiniz. Buyurun, qısa bir təqdimat edin, daha sonra söhbətimizə başlayaq. Xoş gördük. Dəvətiniz üçün təşəkkür edirəm. Mən Sərvər Qurbanov, ADO Universiteti müəllimiyəm. Türkiyədə bakalavr, magistratura və doktorantura təhsil almışam. 2011-ci ildə müdafiə eləmişəm və 2011-ci ildən etibarən İqtisad Elmləri üzrə fəlsəfə doktoruyum. Çox gözəl. Eyni zamanda ölkəmizdəki təhsiliniz, Türkiyədəki təhsilinizlə yanaşı Avropaya da üz tutmusunuz. İstəyirəm, bax, biraz bizim üçün açardınız, çünki maraqlı mövzudur. Ümumiyyətlə, dünyada elmin minimal pilləsi iqtisadi, yəni fəlsəfə doktoru olmaqdır, yəni PhD dedikləri. Bəli. Siz əgər dünya elm mühitinə çıxmaq istəyirsinizsə, əvvəlcə bu dərəcəniz olmalıdır. Mütləq. Və bu dərəcə olduqdan sonra siz elm adamı kimi gedib dünyada tədqiqat apara bilirsiniz, dünyanın qabaqcıl universitetlərində. Mən ən axırıncı dəfə British Council-dan İngiltərəyə getmişdim. University of Reading-dən, yəni Reading Universitetindən məni dəvət eləmişdilər əməkdaşlıq üçün. Orada yenə ondan daha əvvəl Amerikada olmuşdum, Cənubi Kaliforniya Universiteti, Los Angeles-da yerləşir. O da Fulbright təqaüd ünəni idi və mən ora yəni, tədqiqat layihəmi verdim. O tədqiqat layihəsi uğurlu qəbul edildiyi üçün mənə elə bir imkan verdilər ki, mən 6 ay Cənubi Kaliforniya Universitetində tədqiqat aparım. Yəni, bu tipli proqramlarda əsasən məyəli gəlir ki, tədqiqat layihəsi xüsusi əhəmiyyət kəsb eləyir. Sizcə, hansı mövzulardır onlar ki, xüsusi mövzulardır ki, onların diqqətini cəlb edir və onlar bütün maliyyə dəstəyini verirlər, hətta yol xərclərini belə qədər ödəyirlər ki, siz orada gedib bu araşdırmanızı rahatlıqla aparasınız? Yəni, burada əsas bir dənə metodologiya var ki, ya siz öz maraq dairənizə uyğun bir müəllim seçəcəksiniz, elm adamı seçəcəksiniz. Məsələn, mən enerji iqtisadiyyatında işləyirəm. Orada enerji iqtisadiyyatında kimlər işləyirsə, o adamları tapa bilərəm. Yaxud da deyək ki, sizə bir dənə mövzu maraqlıdır. Məsələn, mən tələbəm bu yaxınlarda İngiltərəyə getdi doktorantura təhsil almaq üçün. O, məsələ, davranışçı iqtisadiyyat üzərinə çox fokuslanmaq istəyirdi. Və elə bir müəllim tapdı, o müəllimə də dəvət aldı, getdi. Yəni, ya siz elmi rəhbərin maraq dairəsinə uyğun tədqiqat layihəsi verəcəksiniz, ya da özünüzün maraq dairəsi nədirsə, yəni elmi mənada deyirəm, ona uyğun bir elmi rəhbər tapacaqsınız. Yəni, bu iki yolu var. Yəni, siz onu elə sadə bir şəkildə anlatdınız ki, hər kəs elə başa düşəcək ki, bu çox asan bir prosesdir, çox sadədir, çox əl çatandır. Yox, elə bir ki, o tədqiqat layihəsi ki var, yəni onu yazmaq biraz problemdir. Çünki siz müasir elmi yaxından izləməlisiniz. Yəni ümumiyyətlə müasir elmdə nə yəni müzakirələr gedir, hansı məsəl mövzularda deyək ki, məqalələr çap olunur, onları izləyirsiniz və onların əsasında bir şey yazırsınız. Əgər ki bir insan məsəl müasir elmi izləmirsə, onda avtomatik olaraq o xəttin kənarına düşmüş olur yəni. Belə. Yazılardan danışırıqsa, yəni müəllif olduğunuz yazılar da var ki, bir çox yerlərdə çap olunub bu yazılar. İstəyirəm biraz da bu haqda danışaq. Mən əslində yəni yəqin ki müəllim olmasaydım yazıcı olardım. Ona görə də o elə bir ki, yazmaq istəyim və arzumu mən daha çox elmi istiqamətdə istifadə edirəm və ən son məqaləm İsveçrənin Basel şəhərində çap olundu. Və orada da belə deyim, yəni o məqalənin çap olunma prosesi çox uzundur. Məsələn, orada rəyçilər olur, sizin məqaləniz rəyçilərə gedir, rəyçilər deyirlər ki, filan-filan yerləri düzəld və siz onları düzəldirsiniz. Əgər onlar razıdırlarsa, onların elə bir ki, təsdiqi olandan sonra jurnal məqaləni çap eləyir. Yəni, məsələ budur. Və biz daha çox yəni elmi istiqamətdə yəni məqalə yazırıq. Onu deyim ki, elmi dil bədii ədəbiyyat kimi isti deyil. Yəni çox soyuqdur və siz ona alışmalısınız. Yəni o soyuq dildə bir şey yaza bilməlisiniz ki, tamamilə terminlərdən meydana gələn
və ancaq elmi deyək ki, həqiqətləri deyək ki, orada ifadə edən bir çalışma olmalıdır. Bu belə. Sərvər müəllim, istəyirəm Amerikadakı təhsilinizdən də, təcrübənizdən də danışaq. Hı-hı. Çünki Qərbin təcrübəsindən Avropadan danışdıq, yəni az da olsa Hı-hı. məlumat verdi. Amerikada Troy Universitetində də olmuşsunuz, orada da işləriniz olub, yazılarınız olub. İstəyirəm biraz bu təcrübəni də bizimlə və gənclərlə bölüşəsiniz. Mən Amerikaya Troy Universitetinə doktorantura tələbəsi olarkən getdim və dissertasiyamı orada yazdım. Yəni, məsələn, mən orada Troy Universitetində əsas mənim gördüyüm məqam ondan ibarət idi ki, kitabxana çox güclü idi. Yəni, belə deyim, orada kitabxanadakı bütün işçilər hamısı mənim xidmətimdə dururdu ki, bu adam bura gəlib, bu elmi iş yazır, dissertasiya yazır, nə istəyirdimsə mənə gətirirlər. Məsələn, bir dənə məqalə lazımdır, deyək ki, kitabxanada yoxdur o. Onu məsələn tez tapıb mənə gətirdilər. Ya da kitab istəyirdim, başqa yerdən onu özlərində yoxdursa əgər, başqa o kitabxanalarda, Amerikadakı başqa kitabxanalardan onu tapıb mənə gətirdilər. Yəni sizin bu Hı-hı. araşdırmanı aparmağınız üçün hər bir şəraiti çox rahatlıqla sizin üçün yaradırdılar, belə deyək. Bəli, bəli, bəli. Və ona görə də mən orada bir il ərzində doktorantura dissertasiyamı yazdım orada və daha sonra gəlib onu müdafiə elədim. Və oradakı o məhsullar mühit mənə imkan verdi ki, çünki başqa işim yox idi. Sadəcə elmi tədqiqatla məşğul idim və o qısa bir müddət ərzində onu yazıb çatdıra bildim. Belə. Təcrübələrinizi bölüşməyə yəqin ki, çox sevirsiniz. Çünki elə TEDx-dəki çıxışınız da elə sevgi münasibətlərində iqtisadiyyat başlığı ilə elə insanların çox marağına səbəb olmuşdu, diqqətinə səbəb olmuşdu. İstəyirəm qısa bir xatırlatma edək. Biz ümumiyyətlə çalışırıq ki, iqtisadiyyat elmini daha yaxşı, daha sadə dildə başa salaq, yəni insanlarla bölüşək. Və elə əslində TEDx çıxışı bunun üçün bir fürsət idi. Mən əslində o TEDx çıxışında göstərməyə çalışdım ki, dünyadakı uğurlu xanımlardan mən nümunə göstərərək, mən onu elə bir ki, nəzərə verməyə çalışdım ki, yəni qız övladının əslində nə qədər potensiallı olduğunu mən çalışdım ki, ictimaiyyətə çatdırım. Yəni, gender çatdırım. Problemi məsələsinə toxunmuş olduz. Yəni, sevgi münasibətlərində iqtisadiyyat adı altında deyək. Bəli, biz, yəni, orada mən əslində Tələbə Qəbul Üzrə Dövlət Komissiyasının statistikasını çıxarmışdım ki, Azərbaycanda 500-700 bal yığan tələbələr içərisində xanımların sayısı kişilərin sayısından çoxdur. Və o, mən deyək ki, nəticəyə əsasən demişdim ki, əgər kimsə ki, ağıllı bir xanımla evlənmək istəyirsə, fikirləşin ki, Azərbaycanda bu potensial var. Amma bununla yanaşı, əsas bizim orada vurğulamaq istədiyimiz məsələ odur ki, yəni, əgər biz gender bərabərliyinin davam eləməyini istəyiriksə, qız övlatlarına da daha çox şans verməliyik, daha çox fürsət verməliyik. Və TEDx çıxışından sonra məncə, Bu mövzuda marifləndirmə işləri daha geniş vüsət aldı. Ümumiyyətlə, bu cür sosial mesajların rolu böyüdür cəmiyyətdə. Əlbəttə, yəni, belə deyim, deyək ki, bir övlad, yəni bir uşaq sırf, deyək ki, cinsiyyəti qız olduğu üçün ana bətnindən qovulursa, əlbəttə, bu yəni, cəmiyyətə qarşı məncə törədilmiş bir cinayətdir. Və mən onu bir sadə dildə, deyək ki, maraqlı bir sujet xəttində və müəyyən bir ssenari əsasında cəmiyyətə çatdırmağa çalışdım. Ümid eləyək ki, qədər də uğurlu alındı. Ümid eləyək ki, uğurlu olub. Söhbətimiz çox maraqlı gedir. Bir sujetimiz var, gəlin baxaq, daha sonra davam edəcək. Lokoped. Yox, düzgün tələffüz elə. Lokoped. Lokoped. Yox, dilimin vəziyyətini düz tut. G, G, G tələffüz elə. Lokoped. Lokoped. Hecələ deyək. Lokoped. Lokoped. Yanlışdır. Düz bir saatdır eyni sözü təkrarlayıram, amma yenə də düzgün deyə bilmirəm ki, bilmirəm. Mütəxəssis isə deyir ki, əsas odur nitqindəki problemi düzəltmək istəyirsən, bunun üçün çalışırsan, deməli mütləq düzələcək. Logopedik işimizin ən əsas uğuru ondan ibarətdir ki, müasir gənclərimizin istəkləridir. Onlar öz istəkləri nəticəsində öz komplekslərini, öz qüsurlarını aradan qaldıra bilərlər. Çevrəmizdə tanışlarımız arasında azdırma hansısa hərfi deyə bilməyən, kəkələyən, müəyyən hərfləri yanlış deyən insanlar.
Onlar üçün danışmaq az qala utanca və əzaba çevrilir. Xüsusən də nitq problemi olan maqlar hamıdan qaçır, özünə qapanır. Qüsuru danışıqdansa susmağa üstünlük verirlər. Amma nahaq. Mənim də nitqimdə qüsur var idi. Hər hansısa bir sözləri deyərkən onların tələffüzünü səhv edirdim. Bu da məndə müəyyən komplekslərin yaranmasına səbəb olurdu. Bu komplekslər sanki mənimlə birlikdə böyüyürdü. Keçid dövründə mənim üçün daha çətin bir hal almağa başladı. Beləliklə də çıxış yolunu tapdım. Loqopedim sayəsində 3 ay ərzində həmin bu nitq qüsurum tamamilə aradan qalxdı. İndiki gənclərə də tövsiyəm odur ki, bu qüsurları gizlədib özlərində böyütməsinlər, müraciət edib aradan qaldırsınlar. Əslində çıxış yolu həmişə var. Onu görmək, inad etmədən ziyanın yarısından qayıtmaq lazımdır. Nitq qüsurları uşaqlıqdan anadan gəlmə olduğu üçün bu məsələnin həllinə əsas məsuliyyət təbii ki, valideynlərin üzərinə düşür. Gecikən addımlar uşaqların keçid dövründə problemin daha da artmasına, qalıcı olmasına gətirib çıxarır. Dünənki uşaq bugünkü gəncə çevriləndə loqopedə müraciət etməyə cəsarət etmir. Hər bir gənc öz problemini, öz qüsurunu özüylə daşımasın. Öz problemlərini, öz qüsurlarını aradan qaldırılma bacarığı varsa, bizim köməyimizlə, özlərinin köməyi ilə bunları aradan qaldırmağa çalışsınlar. Loqoped. Yox, yanlış oldu. Düzgün tələffüz elə. Loqoped. Loqoped. Dilinin vəziyyətinə bax. Loqoped. Loqoped. Sənin də bu problemin, sənin də bu sözdəki qüsurun aradan qalxdı. Sərvər müəllim, beynəlxalq səviyyədə olan uğurlardan danışırıqsa, 8-ci zirvə Boğazçı toplantısında da yer almağınız böyük bir uğurdur. Çünki ora cəmi 3 azərbaycanlı qatılıb və onlardan biri siz olmuşsunuz. İstəyirəm daha ətraflı məlumatı ilə sizdən eşidək. Ümumiyyətlə, son dövrlərdə bu alternativ enerji mənbələrlə əlaqəli məsələlərə baxmağa çalışıram. Və orada da əslində məni o mövzuda, yəni o mövzu ilə əlaqədar olaraq çıxışa dəvət eləmişdilər. Və Türkiyə Prezidentinin himayəsində olan bir zirvədir, 8-ci Boğazçı zirvəsi. Bu il 9-cusu keçiriləcək artıq. Və ora mən dəvət almışdım və o dəvətin nəticəsində biz getdik və orada çıxış elədik. Və sağ olsun çıxışı da elə YouTube-a qoyublar və belə. Sərvər müəllim, son dövrlərdə iqtisadi sahəyə olan maraq tələbələr arasında artıb və nədənsə bilmirəm, bir növ trendə çevrilib. Çünki içində olan bir çox sahələr var ki, dövrümüzün, müasir dövrün ən çox tələb olunan deyək ki, sahələridir. Siz necə düşünürsünüz? Münasibətiniz necədir? Deməli, hazırda mən onu deyim ki, iqtisadiyyat elmi bir yəni ciddi bir krizdən keçir, bir böhrandan keçir. Çünki ənənəvi iqtisadi modellər ki var, onlar insanı kamil olaraq fərz eləyiblər. Və təsir olsun ki, insan real həyatda kamil deyil. Və biz indi son dövrlərdə ortaya çıxan davranışçı iqtisadiyyat var ki, onlar insanı qüsurları ilə bərabər qəbul edirlər. Və fikirləşirlər ki, əgər biz hər hansı bir iqtisadi model deyək ki, necə deyirlər, yəni biz iqtisadi model quracaqsa, buradakı insan qüsurlu insan olmalıdır. Çünki kamil insanla model qurub onu real həyata gətirdiyinizdə o işləmir. Ona görə də məsələ, iqtisadiyyat dərslərində nə olur? Məsələ, deyək ki, dərsi izah edirsiniz, tələbənin ağlında onlarca sual olur ki, bəs bu niyə elədi, o niyə elədi? Əslində, burada tələbədə bir günah yoxdur. Əsas məsələ odur ki, iqtisadiyyat elmi... Biz onu mühitə uyğunlaşdırmırıq. Bəl, yəni iqtisadiyyat elmi özü bir elə bir ki, prosesdən keçir, bir təkamül prosesindən keçir yəni. Məsələn, belə bir şey deyim, 2012-ci ildə Whitney Houston vəfat eləyir və İngiltərədəki şirkət Whitney Houston elektronik elə bir ki, mahnılarının qiymətini 5 qat artırır. Və bu, məsələ, orada məsələ, biz görürük ki, İngilis cəmiyyəti bunu çox ədalətsiz bir qiymət artımı kimi qəbul edir. Hətta bir dənə deyir ki, o fanatı deyir ki, mən elə fikirləşirəm ki, bu şirkət Whitney Houston'un ölümündən pul qazanmağa çalışır. Yəni, fikirləşin ki, elektronik olaraq bir mahnını siz internetdən götürürsünüzsə, yəni, burada az sayda deyil ki, yəni, limitsiz şəkildə endirə bilərsiniz. Yəni, orada bir qiyməti artırmağa əsas yox idi. Amma şirkətin o şəkildə, deyək ki, bir necə deyirlər? Qazanc əldə etmək istəməsi. Məsələ, əslində göstərir ki, insan yəni, qüsurludur. Yəni, bu əslində şeylərdən birisidir ki, yəni, bizim görə biləcəyimiz məsələlərdən birisidir. Bir də bir məqam mən əslində burada yəni, sizinlə bölüşmək istəyirəm. Amerikada bir bank
First Chicago Bank. Deməli, nə edir? 90-cı illərdə, hələ bu ATM-lər yeni çıxanda, deyir ki, pulu ATM-dən yox, gəlib canlı kasirdən çəkdiyiniz zaman əlavə 3 dollar ödəməlisiniz. Yəni, bunu güya məqsədləri odur ki, biz xərcləri aşağı salaq. Amma cəmiyyət məsələn bunu qəbul eləmir. Cəmiyyət deyir ki, bu çox ədalətsiz bir qiymət qoymaqdır və First Chicago Bank ona görə çox belə istehza dolu tənqidlərə məruz qalır. Məsələn, başqa banklar deyirlər ki, gəlib bizim yəni kassirlə danışa bilərsiniz, pul da ödəməyinizə ehtiyac yoxdur. Yəni belə. Ona görə də onu demək istəyirəm ki, iqtisadiyyat elmi özü bir elə bir şey, bir mərhələdən keçir və mən görürəm ki, son dövrlərdə əslində tələbələr də buna uyğun olaraq özlərini deyək ki, aktual iqtisadi deyək ki, istiqamətlərə daha çox yiyələnirlər belə. Sərvər müəllim, yəqin təsdiqləyərsiniz ki, iqtisadiyyatla bağlı olan kitablar, yəni tərcümə olunmuş kitablar çox azdır, yəni çox əl çatan deyil. Əsas maraqlı, deyək ki, məlumatların bol olduğu kitablar daha çox ingilis dilində və yaxud da alman dilindədir və çətinlik çəkir. Yəni, bizim ölkəmizdə necədir? Yəni, bu tərcümələr necə aparılır? Hansı kitablar əl çatandır tələbələr üçün? Mən əslində fikirləşirəm ki, bizdə tərcümə institutunun formalaşması üçün özəl sektor bu məsələyə daha çox maraq yəni göstərməlidir. Çünki biz bu yaxınlarda bizim bir layihəmiz var idi. Bu layihə kooperativ sosial məsuliyyət çərçivəsində bir şirkət tərəfindən maliyyələşdirildi və biz Pearson şirkətinin iqtisadiyyatın əsasları, mikro iqtisadiyyatın əsasları kitabını biz 9 nəfər bir yığılaraq, 9 elm adamı yığılaraq onu Azərbaycan dilinə tərcümə elədik. Hərçənd ki biz dünya elmini yaxından deyək ki izləyirik. Və bu mövzuda çalışırıq ki, biz beynəlxalq aləmdə elmi məqalələr yazaq, amma mən ana dildə ədəbiyyatın əhəmiyyətinə, yəni çox əhəmiyyətli olduğuna inanırım. Ona görə də məsələn, biz nə edirik? 9 nəfər bir yığışaraq, yəni bu şirkətin korporativ sosial məsuliyyət layihəsində bu mikro iqtisadiyyatın əsasları adlı kitabı tərcümə elədik. Və orada maraqlı bir məqam odur ki, tərcümə edənlər universitetdə işləyən müəllimlərdir. Bu nə deməkdir? Onlar iqtisadiyyat elminin həm ruhunu bilirlər. Yəni, deyək ki, o tərcümə əsnasında kitabın ruhu itməyəcək. Və eyni zamanda onlar illərdir artıq tədris elədikləri üçün bilirlər ki, tələbə üçün hansı ifadə daha düzgündür. Və bizim ədəbi redaktorumuz da var idi, o da çox çalışdı. Və xoş xəbər odur ki, bu şirkət yaxında onun elektronik elə bir ki, hüquqlarını da satın alacaq. Və bu, biz elə bir ki, onu internetə qoyacaq, insanlar istədikləri qədər o kitabı endirə biləcəklər. Heç bir ödəniş olmadan, kooperativ sosial məsuliyyət layihəsi olduğu üçün. Mən bu şad xəbərdə əvvəlcə sizin tamaşaçılarla bölüşürəm. Yəni, ümid edirik ki, bu ictimaiyyətə elan olduqda hər kəsin məlumatı olacaq. Həm də böyük sevincə səbəb olacaq, yəni çətinlikləri qismən də olsa aradan qalxmış olacaq. Bəli, yəni bir adam yox, heyət tərcümə elədiyi üçün, əlbəttə kitabın dili də, anlaşılıqlı anlaşılır olma, bəli, anlaşılır olma potensialı da daha yüksəkdir. Mən hardasa Azərbaycanda 50 minə yaxın tələbə alacaqdır. İqtisadiyyat və iqtisadiyyatla əlaqəli deyək ki, sahələrdə oxuyurlar ki, onlara bu ədəbiyyat lazımdır əslində. Mən çox sevincliyəm ki, biz bu layihə ilə 50 min deyək ki, tələbənin biz həyatına müsbət mənada toxunmuş olacağıq. Sərvər müəllim, sizə təşəkkürümü bildirirəm. Düşünürəm ki, sizinlə olan söhbətimiz də bizi izləyən gənclərimiz üçün çox faydalı olacaq. Minnətdarlığımı bildirirəm. Fəaliyyətinizdə isə uğurlar diləyirəm. Çox sağ olun. Çox təşəkkür edirəm. İncə dəvət üçün minnətdarım mən də. Çox sağ olun. Bilirəm ki, sizi xəbərsiz qoymarıq deyə bizə çox güvənirsiniz. Yenə gənclərimizdən xəbər var. Diqqət ekrana. Bakıda 9-cu Start Beynəlxalq Qısa Filmlər Festivalı keçiriləcək. Nizami Kino Mərkəzində festivalın açılışı ilə bağlı mətbuat konfransı oldu. Konfransda Mədəniyyət Nazirliyinin əməkdaşı Almaz Sultanzadə, festivalın beynəlxalq müsabiqəsinin münsiflər heyətinin sədri Ayaz Salayev, festivalın yerli müsabiqəsinin münsiflər heyətinin sədri Mirbala Səlimli, festivalın direktoru Fehruz Şamiyev iştirak etdi. Bu iki festivalda deyim ki, həddən artıq yeniliklər çoxdur. Düzdür, yəni 9-cu ildə artıq festival keçirilir və bu festivala həm münsiflər heyətinin tərkibi baxımından, həm proqram baxımından çox zəngindir və beynəlxalq A kateqoriyalı festivalların proqramında iştirak edən, yəni filmlər də bu il festivalımızdadır və bu festivalın elə ən önəmli yəni cəhəti də budur ki, bizim gənclərin özünün də filmləri burada nümayiş olunacaqdır.
Sinema Gənc Kinematografçılar Mərkəzinin təşkil etdiyi bu festival Gənclər və İdman Nazirliyi və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə noyabrın 17-sinə dək davam edəcək. Festivala bu il 45 ölkədən 490 film göndərilib. Seçim komissiyasının qərarına əsasən, festivalın əsas müsabiqə bölmələrində 30 ölkədən 100 qısa metrajlı film rəqabət aparacaq. Festivalın qaliblərinə bu il ilk dəfə təsis olunan Qızıl Nar mükafatı təqdim ediləcək. Bax belə gənclər, əsrlərdir deyilən fikrin mən də təkrarlamaq istəyirəm. İnsanın gücü onun ağlının itiliyindədir. Fiziki güc isə bizi yalnız bir addım öndə edir. Ən mükəmməli hər ikisinə sahib ola bilməkdir. Yetər ki, hansından nə vaxt yararlanacağımızı bilək. Görüşərik.